sanlarsınız filan. Görürsünüz genç nesil. Gelen kimi hemen kısa yolla. Doğrudur. Aslında bir şey diyeyim. Bizim okuduğumuz canlı canlı değil. Asıl musikçiler, sanatçılar bunlardır. Ben şahsen yani bunların yanında o kadar hayatını kesirdim ki burada hiç bilmedim. Necə okudum mu okumadım mı? Yani beni... görürüm ben artık. Allah'ın da. Yani böyle bir musikçilerin, sanatçıların yanında oturmak bu benim için büyük bir şereftir. Yani bizim janrımız bu janr değil. Bu Azerbaycan'a ait olmayan bir şeyler. Sadece insanlar sevir diye okuyorum. El böyle hoşun gelmiş okuyuşan buna karşı, buna dair bu yani, hobindi. Bu benim hobim sanırım. Sen biznesmeni yaraşır ona göre diyorum. Yani muğannelik. Ben aslında telefonu yaraşır. Böyle gelmiş de. Can Güden'i yaraşır. Eşittin eşittin dedi gelip sizin yazdı işte yaram. Can Güden kimi? Temennansız. Temennansız? Bugünden okuma. Hüsnü Oktardoğ. Okumursan? Okumuram. And içirsen? Ha yine and içirim. Ben kelmemin sözünde durum. Kelmesi kelme. Çünkü ben sana bak. Bu, niye mikrofonu götürdüm? Cavan, 24 yaşım var. Mən sənə tərbiyə verən anıya buradan öpürəm. Sağ olun, minnətdarım. Sanki böyüyün kiçinin yerini bilirsən və düz danışırsın. Sağ olun. Elə sifətlər var, gəlirlər ki, özə bax, bir dənə gəlmək fasonları var. Bir, Allaha and olsun, Sayqa can, mən valla xəcalət çəkmişəm həmişə böyüklərin qarşısında. Böyük məni burada təqqir etsə də mən üzümü çörüb gedərəm. Böyükdür. Düzdür. Sənətkardır, böyükdür. Niyə, mən dedim ki, mən içəri girəndə oğlan dedim, nə barə mənə danışdıra sana, danışmayacağım dedim. Dedim ki, ürəyin istəsə danış. Bak, görsən də belə də deyim. Mən kimdən qorxuram, heç kimdən də, sadəcə. Amma bu oğlan ki, belə tərbiyə ilə gəldi, belə tərbiyə ilə danışdı, mən yenə deyirəm, sən tərbiyə verənlər bu buradan mən öpürəm, alqışlayıram. Çox sağ ol, düzgün etiraf edirsən, düzgün danışırsan, ona görə Allah həmişə sənə qapı açacaq. Allah sənin xoşbəxt eləsin, arzularıva çatdırsın, yenə deyirəm, o dediyim sənət var, onunla məşğul ol. İndi bir başqa şey də var, mətanət. Mətanət, əzizim. Telefonat işləyəcəm, əsas oldu. İşdə. Mətanət. Xayiş edirəm. Biznesdən də çox xayiş edirəm. Yox, biznesi biz saxla, biznes özündədir, o mənə adiyyatı yoxdur, Allah ruzuvu minə yüz artırsın. Amma o can güdən işdə, o yaraşır sənə, biz sənə nəyə görə? Bax, ayağa qalq bir dənə, bir dənə ayağa qalq, xayiş elə bir dənə ayağa qalq. Bax, nə tər mikrofon yaraşır indi sənə? Yara, ona görə deyirəm, mənə telefonu etdim. Bir ayağa qalqmışsan, elə demək, bax indi. Bax, nə inirsən, mikrofonu boş ver, mikrofon sənin əlində çox ucuzdur. Mən çıqılım ıqılıyam, mikrofonu yenə gəzdirir, mənə belə hə bilirəm, mənə gəlmə. Bir də arxasında belə deyəm. Amin, sən mənim böyrümdə arxamda deyəm, bir baxım. Can Güdən nə qəşək görsən? Həm də klarnet ifaçısıdır ya. Klarnet ifaçısı? Yəni, klarnetlə məşğul olmuşam, bitirmişam. Sən onu pis qəbul eləmək. Pis niyə bəndə? O mənim sənətim olmuyor, ondan psikologlara getmişim. Yəni, nəfəs alətlərini gözə bilirsən. Bir dənə elə bilən əsəl müşahidə. Hə, müşahidə elə bilərsən. Valla, birinci dəfə də götürərəm onu, klarnetdən klarnetə biraz fərqlər var. Həmşə birinci dəfədən başlayır. Yaxşı, hər şey birdən başlayırsa. Bax, burada mən deyirəm, bizim gözəl sənətkarlarımız da deyir onu. Bu oğlanın tərbiyəsi bunu ucaldacaq, onu alqışlayın. Thank you.
mərifət deyirlər də, hə, mətanət. Hə, nədir indi? Sən indi neyiniyik? Musiqini qoyuruq bir kənara, yoxsa gəlirsən nəfəs alətində, yoxsa can güdən, üçündən birini seç. İlk birini seçmə, birini qoyursan kənara. Oxumağı bağla. Oxumağı bağlayırsan. Elənçin olmağındansa, valla, axran əli hamısına yaxşıdır. Qıraqda sürüb sürüyoruz. Hə, baxın. Baxın, baxın. Mən sənin haqqında ayaq üstə durum, çıxış edeyim də. Hə. Bax, əsas işdir. Birin gözəl nəfəs alətlərində müşahidə elədin, hələ də əsirsən. Yekə bədənlə deyil, bizim yanımıza görsən, nəfəs əsirsən, bax. Məsuliyyət var. Məsuliyyət var, ona görə. Məsuliyyət var. Bax, təşəkkür edirəm, bax, gəlirəm, qalxır, yenə deyirəm, sən bu tərbiyə ilə ucalacaqsan, mənə qulaq az. Vallahi düz deyirəm, Allah haqqı. Nə xoş ki, məsəl üçün, sənin kimi tərbiyəli gəncləri biz görürük. Allaha and olsun, mən səni alqışlayıram. Qaldı ki, iki dənə iş var. Oxumağı heç, oxumağı bağla o tərəfə. Mən səni istəyirəm. Ay Allah, bir də tək pul tökübə, Damla ilə duet hazırlayıb. Kimlə hazırlayıb? Damla ilə duet hazırlayıb, bir də tək pul tökübə uşaq. Hə, nəsə deyirdim? Nəsə deyirdiniz, hə. Sən gəl belə ziyanlardan qayıl. Ziyanlardan qayıl. Qaldı ki, ya bu nəfəs alətindən istifadə elə, ya da ki, keç can güdən. Deyirsən ki, təmənnansız can güdənəm sənə yanına. Hə? Təmənnansız deyib, ha? İndi biz təmənnansız iş görmürük. Can güdən də mələ alab. Can güdəni bir səni kimlər gəzdirir? O qədər günah işlər görür ki. Valla, can güdən yalnız mənə ilə gəlir ki, ay mətanət, o hansısa şeylərə görə deyil. Bir də görsən ki, o qədər sevənlər var ki, hücum eləyirlər üstünə. O konsertdə ola. Bu dəqiqə, batdamlar necə hücum eləmişlər Naxçıvan konsertində, alqışlayırdılar. Orada sən onun can güdəni kimi var idin ya yox? Yoxsa duet ortağı idin? Mən konsertdən danışmıram, adi həyatda nə lazımdır? İndi sənətdə ikisindən birini seç, amma mən sənə deyirəm. Bu gözəl sənəti, bu da sənin hobbin olsun. Hə, yaxşı. Bunu da deyirəm sən. Sən yenə deyirəm, biznesin var da, elədir. Bəlkə onlara datımdan qara çalın mənə ilə. Yox, mən sən zarafat edirsən. Yox, ciddi deyirəm. Üstü-üstü yanı bəlkə qalı belə nağırıq. Valla, mən sənə görə deyirəm. Hə? Mən sənə görə deyirəm. Mən sənə ancaq yaraşdırdım o biznesi və... Biznesi və... Valla, mən düz deyirəm. Biznes var da, o varını nəyə dalacaq? Əsas oldu ki, musiqini bilirsən. Musiqini duyursan. Musiqini bilirsən, onu demək istəyirəm. Ən əsası budur. Yaxşı, baxın, bax, indi sən Damla ilə mahnı hazırlamışsan, onun duetini oxuyursan. Mətanət xanıma müraciət eləyərsən mi, hansısa duetinə əlaqədər? Mətanət xanım məndən oxumazaq, bilsəm ki, oxuyar. Hə, hə? Hə, o bozaba, niyə? O da onun tərbiyyəsindən irəli görsən, uşaq necə düz deyir. Bilir də, bilir də. Vallahi də, billahi də. Bax, mən yenə deyim. İstiyatı var. Əgər biləm ki, bax, yenə də deyirəm, sən oxuyub qazancıvı gətirib mənim cibimə qoyursun. Yəni, mən qazanmaq üçün oxumuram. Yenə deyirəm, hobbidirsə, hobbi özün üçün get, ləzzət al. Vallahi düz deyirəm. Həyatın hər cür ləzzət alır. Bax, o sözü mən sizə demək istəyirəm. Hər şey mənə yaxşı deyil, mən burası bu hobbimdir. Aynəsin, görürsünüz, o sözü mən demək istəyirəm ki, siz bu sənətdəsiz, bu işdəsiz, bir efirə çıxmırsınız. Niyə axı, niyə? Bax, görürsünüz. Mən efirdəyik saygı. Bugün efirdəsiniz də. Bəs illərdə haradasınız. Ya bir dənə efirə çıxırsınız, 15 dənə efirə çıxmırsınız. Saygı xanım, mətanət. Yaradçılığa, canımız ağrımasın, yaradçılığa baş qarışanda... Hər şey unudursunuz. Hər şey insan... Amma bir yerdə indi ifa eləsəz, necə? Gözəl təbii. Bu dünyanı unudacaqsınız. Yaxşı olar inşallah. Onu duraq bir nəsəm. Də.